Salam, hər vaxtınız xeyir olsun, hörmətli Neftçi TV izləyiciləri. Neftçi futbol mərkəzindən canlı reportajımıza başlayırıq. Bugün 55 Məhəmməd Məmmədli komandanın kapitanı, 4 Əli Nəbizadə, 5 Talih, 96 komandanın kapitanı İlkin adı Gözəlov. Hakim saatına baxır, fit səslənir və qarşılaşma başladı. Neftçiyə uğurlar arzulayırıq. Şamaxı komandası birinci turda Araz Naxçıvanla üz-üzə gəlirdi. İmkan vermədilər, top qaldı komandamıza. Əli Nəbizadədən irəli ötürmə. Royal Fərzulazadə istiqamətində Royal Cərmə meydançasındadır. Fərzulazadə çəkdi sağına, yerdəki futbolçunu yerə qoydu. Ötürməsi, daha doğrusu zərbə indirdi qapıçı. Bu zərbənin qarşısını kəsə bildi Nizaməddin Balayev. Geridə qoydu, amma zərbəsi düz qapıçının üzərinə getdi. Mir Şahbaz. Həsən özü irərlədi bir qədər, ötürməsi mərkəzə, Mir Şahbaz istiqamətində, Şahbazov topu saxladı özündə və komandasında Mir Şahbazdan ötürmə solcuna, ha, Aslan Hətəmov irərləyir, dərhal Murad Məmmədov solcuna təncümə qoşulub, Aslan özü irərlədi, Hətəmovdan ötürmə qapı qarşısına, yox, zərbə idi bu, amma sağ cənatdan yaxşı irərlədi, Həsən Vəliyev baxır qapı qarşısına, Həsənin ötürməsi, Real topa toxundu, amma ardınca Şamaxı futbolçularından da toxunuş var və küncdən zərbə olacaq. Həsən Vəliyev, Həsən Vəliyev zərb indirir və qapıçı Nizaməddin Balayev. Vəliyev cinahı yenidən sola dəyişir. Aslan Hətəmov, Talih Mahmudzadə, Talih növbət ötürməsi cərmə meydançasına. Ömər Nəsibovun zərbəsi fit səslənir. Talih Mahmudzadə topu buraxdı, Ömər Nəsibov zərb indirir. Ötürmə, yox, birbaşa zərbə idi, hətta bu İmam Əlini gördünüz yaxın planda. Fit səsləndi, Muradın ötürməsi qapı qarşısına, başla zərbə indirilir və Nizaməddin Balayev. Burada sanki ofsayddaymış kimi reaksiya göstərdi Şamaxı futbolçuları, amma geridən gəlmişdi oyuncumuz. Ötürmə qapı qarşısına, başla növbəti zərbə, Murad Məmmədov topa toxunur, amma müdafiəçilər uzaqlaşdırdı. Fit səsləndi. Cavid qısa pasla başladı, Həsən ötürməsi cərmə meydançasına, əl alınır, başla zərbə top qapının üstündən keçdi. Ötürməsi Mir Şahbazdan, Ömər Nəsibov, Ömərdən daha bir ötürmə, Royal Fərzullazadə zərbə indirir. Mir Şahbazlara ötürməsi çox yaxşı alınmışdı, Ömər də topu komandalarına çatdırdı, amma Royalın zərbəsindən sonra Nizaməddin Balayev. Ötürmə qapı qarşısına, Nizaməddin Balayev, Talih! Onun da zərbəsi. Cavid Paşa ayrı-ayrı ötürmə istəyirdi. Onun istiqamətində ötürmə. Top keçmədi, amma qalır. Top komandamızda Royal Fərzullazadə cərmə meydançasına daxil olmalı çalışır. Mir Şahbaz daha bir ötürmə. Cavid Paşa. Cavid cərmə meydançasında daha bir ötürmə. Mir Şahbaz. Şahbazov zərbəsinə imkan vermədilər. Mərkəzə ötürməsini etdi. Murad Məmmədov baxır qapıya. Murad Məmmədov zərbə indirə bilər. Murad Məmmədovun zərbəsi. Qapıçıdan qayıdır top. Şamaxının ötürmə qapı qarşısına, Mirəli istiqamətində, Ayxan Səfərli, çatır topa Ayxan Səfərli, daha bir ötürmə qapı qarşısına, zərbə indirilir, dəqiq alınmır. Cavid Paşa, Caviddən sol canha ötürmə, rəqibazlıqda yaxalamışıq ötürmə, qapı qarşısına, Real, zərbə, Mirəli. Ən real qol imkanı idi oyunda. Topun yanındadır, ötürməsi qapı qarşısına və top qapıdan keçəcəkmi? Yox, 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 bu cür imkanda belə. Oyunun sonlarında son saniyədə qaçırdığımız epizoda baxın. Bu epizoddan sonra hamı başını tutub yerə yıxılır. Boş qapı idi artıq. Sadə, yüngül bir toxunuş bəs eləyirdi ki, topu qapıdan keçirib 3 xalı qazanaq.